Əziz Araz News dinləyiciləri, sizləri bir başqa gündəm xəbəri ilə salamlayırıq. Türkiyə ordusu terrorçu qruplara qarşı Zeytin Dallı əməliyatına başladı. Şənbətdə, ayın 30-da Türkiyə ordusu Afrin şəhərində yer tutan terrorçu qruplara qarşı Zeytin Dallı adlı əməliyata başladı. Suriya'da ordu və dövlətin zəfindən faydalanıb Türkiyə ilə Suriya sərhədlərini Mediteranna dənizinə bağlamaq üçün terrorçu PKK qrupunun kantonsuzluq layihəsini yürüdən PYD çoxğunluğu Ərəb olan Əfrin şəhərində ağır silahlar anbarı və çoxlu nizami nirolar toplamışdı. Türkiyə dövləti bölgə və ölkə təhlükəsizliyini qorumaq üçün savaş uçaqları ilə PYD-nin silah anbarları və gizli məğərələrini bombaladı. Türkiyənin Cumhurbaşkanı Erdoğan'ın dediğine göre Zeytin Dalı operasyonu kısa zamanda terörcü grupların dağılması ile bitirəcəyik. Azərbaycan Milli Direniş Təşkilatı 20 yanvar fəciəti ilə bağlı başdalıq səvi verdi. 28 il bundan öncə yanviy ayının 20-sində Quzey Azərbaycanda millətimiz istiklal mücadiləsində Qızıl ordunun güllələri önündə dayanaraq damardakı qanı ilə özgürlük yolunu davam etdi. Azərbaycan Milli Direniş Təşkilatı yaydığı başsağlıq savında belə yazdı. Son 2 əsrdə Azərbaycan türk milləti vətənamızın cənub və qərbində milli hakimiyyət və öz müqəddəratına hakim olmaq mübarizəsi uğrunda ağır bədəllər ödəmiş və minlərcə vətən evladını qurban vermişdir. Yalnız ödənilən bu bədəllər və verilən qurbanlar millətimizin milli kimliyinin qıvamı və cəhəri olmuş və bugünkü Azərbaycan türk millətinin vahid bir bilinc ilə tarix səhnəsində var olmasına, quzeydəki istiklalımıza və cənuldəki şanlı mücadiləmizə danılmaz təsirlərini buraxmışdır. Şübhəsiz çağdaş Azərbaycan tarixinin ən acı, amma eyni zamanda ən şanlı səhifələrindən biri də Qara Yanvar olayıdır. Qara Yanvar hadisəsində 1990-cı ildə vətənimizin quzey hissəsindəki millətimiz acımasız rus imperiyalizminə qarşı istقلال mücadiləsi verirkən, rus qızıl ordusu Bakıda və başqa şəhərlərdə əliyalın millətimizin üstünə yürüyərək 146 insanımızı şəhid etmiş, 744 soydaşımızı isə yaralamışdır. Millətimizin yaddaşına qazılan bu hadisə milli azadlıq savaşını daha qızdırmış və bu şanlı mücadiləni istiklala qədər aparmışdır. Azərbaycanımızın quzeyində istiklalın yenidən əldə edilmə sürecində Qara Yanvar, Qarabağ və başqa şəhid və qazilərimiz ata-baba torpaqlarımızı qanla suvararaq ana vətəni qoruyub üç rəngli bayrağımızın sonsuza dək dalğalanmasını millətimizə ərmğan etmişdir. Qara Yanvarın 28-ci il dönümündə Azərbaycan Türk millətinin milli hakimiyyəti və bütövlüyü yolunda canını və qanını əsirgəməyən bütün şəhidlər və qəzilərimizin qarşısında sayğı ilə baş əyirik, sonsuz istiklal və milli hakimiyyət diləyi ilə. Arturul sağlam traktor futbol timinin mürəbbisi oldu. Türkiyənin Beşiktaş və Bursa sport timlərinin eski mürəbbisi Arturul Salam Cənubi Azərbaycanın Traktor futbol timinin mürəbbisi oldu. Tebrizə gəldiyində Traktorun taraftarları tərəfindən Furutqahda ağırlanan Arturul, sözləşməsinin imzalandığı oturumda dedi: "Türkiyədən məndən hara gedirsən?" sorusuna "Dünyanın ən çox türk taraftarı olan timinə getdim" cavab verdim. Sepahan Paslaranın baz nişastə neyroları əli ilə idarə olunan traktor timi indi İran liqində 20-ci yerdə dayanıb. Bundan öncəki illərdə də hər zaman ilk 4 timin içində olubdur. Müzik Dövlət 5 aydır Parsabadın soya əkincilərinin pulunu verməyib. Parsabad əkinciləri 5 ay bundan öncə dövlətin sineylərinə verdikləri soyaların pulunu ala bilməyib. İller boyu Parsabad kimi əkinçilik bölgəsində himayəti planları vurğulayan dövlət sorumluuları hər il əkinçilərdən aldığı məhsulun pulunu aylarca yubadıb sonra verir. Cümədey ayın 29-da Parsabadın imam cüməsi cümə namazında bu məsələyə toxunaraq dedi: "Dövlət soya əkinçilərinin dalı düşmüş pullarını tezliklə verməlidir." MÜZİK Neft daşıyan Sançı gemisinde ölen Erdebilli er arvada, Tehranda və Erdebildə yas mərasimi tutuldu. Şübhəli şəkildə deryanın ortasında od tutan Sançı gemisinin 32 işçisi alovlarda yanaraq dünyadan göçdülər. Erdebilli Hüseyn Cəhani Hulabat və xanımı Saqi Fəal da bu işçilərin içində olanlardan idilər. Bunlara həm Tehranda, həm də Hulabat kəndində xatm mərasimi tutuldu. İran rejimi bu gəminin yanmasının səbəbini açıqlarkən yalnız başqa bir gəmi ilə toqquşmasını vurğulayır. Amma rejimin parlamentində Amerika'nın həmləsindən danışılır. Niyə ki bu gəmi 136 min ton neftdən olmuşan məhsulları ilə Kuzey Koreyə sarı getməkdə idi. Gəminin radarlarının bağlı olması və Çin dövlətinin yanğını söndürməkdə yetərsiz və sorumsuz çalışması gizli qalan məlumatları daha artıq vurğulayır. Məsud Peşeşkiyan Ərdəbil bazarının əncüməni ilə toplantısında Muğanın keçərt sənətini pozuq duruma saldıq dedi. Ərdəbil bazarının əncüməni Təbrizin nümayəndəsi və İran parlamentinin nayib-rəisi Məsud Peşeşkiyanla görüşlərində Ərdəbil bölgəsində iqtisadi, əkinçilik, işsizlik və gəlişməzlik problemlərindən danışdılar. Habelə yaxın zamanda parlamentdə Ərdəbil ostanının azad məntəqə olma layihəsinin ortaya qoyulması ilə bağlı Bəzi Tehran nümayəndələrinin müxalifəti qarşısında Türk fraksionunun himayətini istədilər. Pezeşkiyanda Ərdəbilin iqtisadi azad məntəqə olmasından himayətini bildirərək, bölgədə olan müşkilatı dengesiz inkişafdan asıl bildi. O sözlərin ardında Muğanın keşdüsənətin adına toxunaraq Amerikalıların 60 il bundan öncə Muğanın keşdüsənətinə yazdıkları planı biz hələ başa düşə bilmirik və öz əllərimizlə Muğanın keşd və sənətini pozuq durumə saldıq dedi. Və artırdı bu iqtisadi bungahın zərərli durumda olduğu heç aql və məntiqə sığmır. Halbuki bu keşdüsənətin ildə 20 min milyard tümen qazancı ola bilər. Bukanın nümayəndəsi Qəsim Osmanlı terrorçu qrup PYD-i Tehran parlamentiində savundu. Bukanın nümayəndəsi Qəsim Osmanlı İran rejiminın daxili siyasətinə qarşı olan danışığında Əfrində olan terrorçu qrup PKK-ya bağlı PYD-i Kürt milləti adında savunub Türkiyə Cumhurbaşkanını kravatlı Daiş olaraq adlandırdı. Xatırlatmalıyıq ki, bu nümayəndə hər zaman Kürt adı arxasında gizlənib terrorçu qrupların menfiətlərini savunubdur. Suriya olaylarına ilk aylardan Sipahi Cossack növləri ilə qatılmış olan İran rejimi hər zaman bu işi öz əmniyyəti qorumaq üçün olduğunu vurğulayıb və terrorçu qrupları ilə Suriyada savaşmasaq, Tehran'da savaşacağıq deyir. Ulum və Təhqiqat Universiteti professorunun ustadı Urmu gölünün qurumasının illətini 20-dən çox səttin tikilməsində bildi. Uluba təhqiqat danışgahının çevrə müdiriyyət ustadı olan doktor Riza Ərciməndə Urmuqölünün qurumasının əsas səbəbinin bu gölə axan çayların yolunda 20-dən çox saxtın tikilməsini təntritdir. Urmuqölünün duz yatağı bəzi yerlərdə 5 metrdən yuxarıya çıxıb miqdarı milyonlar tona çatır. O izdən gölün quruması, duzun havaya qalxmasına nədən olub və insanların yaşayışın xətarə salacaq və çevrədə də çox olumsuz etkilər buraxacaq dedi. Duz yataqlarından əsən yəllər təkcə dəri, göz və riyavi nəxoçluqlara nədən olmayıb, gövərləntilərin pozulmasına, quşlar və başqa canlıların köçməsinə və sonunda Urmu gölünün ətrafında yaşayan 5 milyon insanın yer dəyişməsinə nədən olacaqdır. MÜZİK İran rejiminın dövləti və bir çox özəl banklar və şirkətlərlik halındadır. Yekşənbə Bəhman ayının biri dövlət nümayəndələri Mərkəzi Bankın başçısı ilə dövlət və özəl bankların toplantısında ortaq bir qərara çatmadan tartışmaya döndü. Dövlətin iddiasına görə, əlində olduğu məlumatlar əsasında dövlətə qarşı iqtisadi kudeta yuritməkdə olan özəl bir cəryan, bankların və şirkətlərin döların bahalaşmasında və səhəmin yenməsində etkili və danılmaz rolu var. Artdırmalıdır ki, bu toplandıqdan sonra döların qiyməti Tehranın bazarında 4700-ədək qalxdı və gələn xəbərlərə görə çoxlu şirkətlər alış-verişlərində bundan yuxarı qiymətlərlə dolları hesablayırdılar. Göründüyü durumda hər an dövlət bankalar və şirkəslik elan edə bilər. İqtisadi uzmanlar açıqlamasına görə, vəşikəst olan bankalar toplumda qayğı yaratmasınlar deyə bəzən bunun xəbərini aylar sonra yayır. Bir sonrakı gündəm xəbərinə də keç. Sağ və asan qalın.